Goç. Günün ilk yarısında qeyri-standart, hətta emosional ideyalar yarana bilər. Çoxdan bəri həllini tələb edən mürəkkəb problemi çözməyə başlayın. Çətin və yarımçıq işi tamamlayın. Günün ilk yarısı qısa müddətli işlər üçün pis deyil. Enerjiniz çoxdur. Qətiyyətli və iradəli olun. Şəxsi maraqlarınızı ön plana yıxararaq tərəfdaş və ya müttəfiqlərin mənafələrini unutmayın. Bilik və bacarıqlarınızı nümayiş etdirmək üçün yaxşı zamandır. Gün bir çox məsələlərdə irəliləyiş vəd edir. Əvvəllər uğursuz olduğunuz yerdə uğur qazanmaq şansı qazanacaqsınız. Bugün eyni zamanda mürəkkəb peşəkar problemlərin uğurlu həlli üçün mükəmməl gündür. Bugün hər şeyi düzgün həyata keçirə bilsəniz, tezliklə çox cəlb edici bir iş təklifi alacaqsınız, şəxsi münasibətlər üçün də xoş gündür. Siz sevdiklərinizlə yaxşı yola gedir, tez-tez onların istək və gözləntilərini təxmin edir, hər zaman kimi və nəyi sevindirə biləcəyinizi bilirsiniz, əhvalınızı yüksəldəcək və sizi həqiqətən ruhlandıracaq romantik sürprizlər ola bilər. İşlər plana uyğun getmirsə və ya başqaları sizin istədiyiniz kimi davranmırsa, qəzəblənməyin. Eşq həyatınızda ehtiraslı və alovlu ola bilərsiniz. Liderlik və təşəbbüskar keyfiyyətlərinizi işinizdə nümayiş etdirə bilərsiniz. Sağlamlığınızda canlılıq və dinamizm var, qazancılı işlərlə məşğul ola bilərsiniz və ya pulunuzla şanslı ola bilərsiniz. Təəssüf ki, gün xoşa gəlməz sürprizlər olmadan tamamlanmayacaq. Ancaq bu, ciddi problemlər gətirməyəcək və sakit qalsanız, kiçik çətinliklərin öhdəsindən tez gələcəksiniz. Bir çox qoçlar əvvəllər qazandıqları təcrübədən faydalanacaq. Bugün dağınıqlıq və boş təlaş həmişəkindən daha çox bezdirici olacaq. Buna görə də hər ikisindən qaçmağa çalışın. Rəsmi sənədlərin hazırlanması ilə məşğul olmaq, maliyyə məsələlərini həll etmək arzu olunmazdır. Belə hallarda diqqətsizlik səbəbindən səhvlər mümkündür. Nikbin olsanız, ailədə də xoş ortam yaranacaq. Qərarları tək başına verməyin. Sevdiyiniz insanla durumu müzakirə edin, sürəkli mübahisələr hamı üçün sərfəli həll variantını əldə etməyə mani olacaq. Əzmkar və qətiyyətli olun, mövqələrinizdən geri çəkilməyin. Buğa. Bütün mühüm işləri günün ilk yarısında görmək gərəkdir. İşgüzar danışıqlar, müzakirələr, məsləhətləşmələr və rəhbərliklə problemin nəzərdən keçirilməsi üçün əlverişli zamandır. İroniya ilə tanışmayın. Egoist və təkəbbürlü olmayın. Enerji potensialınızın səviyyəsi yüksəkdir. İşdə ciddi uğurlara nail ola bilərsiniz. Vaxtınızı mənasız və perspektivsiz işlərə sərf etməmək üçün proqramat olun. Texnika və avtomobilin təmiri fiziki təmrinlər üçün əlverişli zamandır. İş üçün yaxşı gündür. Həm artıq bildiyiniz, həm də tamamilə yeni olan işlərdə yaxşı olacaqsınız. Eşq həyatınızda sədaqət və romantika ön plandadır. İşinizdə səbir və nizam-intizam nümayiş etdirirsiniz. Səhhətiniz yaxşıdır və yaxşı emosional balansınız var, pulunuzu saxlaya və yatıra bilərsiniz. Ünsiyyət üçün əlverişli gündür. Müttəfiqlərə və köməkçilərə ehtiyacınız varsa, onları tez tapa biləcəksiniz. Kimsə cazibədarlığınıza müqavimət göstərə və ya istəklərinizdən imtina edə bilsin, bəzi yaxşı fikirlər ortaya çıxacaq. Onları həyata keçirməyə başlamaq üçün hələ tezdir. Amma bir az sonra mütləq uğur qazanacaqsınız, nağd pul daxil olma ehtimalı var, burada söhbət kiçik məbləğlərdən gedir. Amma bugün onlar çox faydalı olacaqlar. Planlaşdırılmamış, lakin çox uğurlu alışlar edəcəksiniz. Yaxınlarınızı sevindirmək fürsətini qaçırmayın, əvvəllər sizi narahat edən problemlər gözlənilmədən asanlıqla həll oluna bilər. Vacib işlərin öhdəsindən gəlmək üçün ulduzların dəstəyindən istifadə etməyə dəyər. İlk uğurlara tez nail olacaqsınız və necə davam edəcəyinizi başa düşəcəksiniz. Ünsiyyətdə diqqətli olmaq vacibdir. Sevdiklərinizlə tam səmimi ola bilərsiniz, lakin yeni tanışlara etibar etməyə tələsməyin. Onlar düşündüyünüz qədər xoş və mehriban insanlar olmaya bilər. Dostlarla ünsiyyətdə səmimi olun, səbəbsiz iradları səsləndirməyin, müstəqil. Tək başına çalışın, sevdiyiniz insan sizə dəstək olacaq. İzafi tənqidlərə və iradlara yol verməyin. Əkizlər. Günün ilk yarısı işgüzar yazışma, rəhbərlik təmaslar və tərəfdaşlarla ünsiyyət üçün əlverişlidir.
Hemkarlarınız mövqeyinizi anlayacak, fikirlerinizi bölüşecekler. Aktiv olun, süstlüğe kapılmayın. Rəqabət ruhu günün leitmotividir. Aktivliyiniz yüksek olmalıdır. Rəqibləri üstələmək üçün bütün vasitələrdən istifadə edin. Seçilmiş taktikanın səhihliyinə əmin olmadan hərəkət etməyin. Gün işləri qaydaya salmaq çoxdan diqqət tələb edən məsələləri həll etmək üçün münasibdir. Heç bir fürsəti əldən verməyəcəksiniz, buna görə də gözlədiyinizdən daha yaxşı nəticələr əldə edəcəksiniz. Peşəkar nailiyyətləriniz diqqətdən qaçmayacaq. Gün asan keçməyəcək. Lakin bir çətinlik sizin ikbinliyinizi itirməyə və planlarınızdan əl çəkməyə məcbur etməyəcək. Bugün bir çox əkizlər çoxdan planlaşdırdıqlarını həyata keçirə biləcəklər. Köhnə tanışlar bu işdə sizi kömək etməkdən məmnun olacaqlar. Ümumi işlər insanları bir araya gətirir. Bugün birlikdə işləyəcəyiniz insanlarla asanlıqla dostluq edəcəksiniz. Sevdiklərinizlə ümumi dil tapmaq həmişə asan olmur. Anlaşılmazlıqlar və kiçik fikir ayrılıqları gözlənilir. Qarşılıqlı iddialardan, təhqirlərdən qaçmaq olar, amma kompromis olacaq, çünki heç kim mübahisə etmək istəmir. Eşq həyatınızda əyləncəli və zarafatçıl ola bilərsiniz. İşinizdə yaradıcı və həll yönümlü ola bilərsiniz. Sağlamlığınızda zihni fəaliyyətə ehtiyacınız var, pulunuzda dəyişkənlik və hərəkətlilik ola bilər. Etibarlı və mühüm müttəfiq ola biləcək insanlar diqqət yetirəcəklər. Gün şəxsi münasibətlər baxımından əlverişli olacaq. Yaxınlarınızı sevindirmək üçün çoxlu imkanlar tapacaqsınız. Onlar da sizə eyni cavabı verməyə çalışacaqlar. Xoş sürprizlər, hədiyələr ehtimal olunur, müdafiəyə hazırlaşın, qəfil situasiya yaxınlarınızla münasibətlərinizə mənfi təsir edə bilər. Yaranmış vəziyyətdə kompromis tapmaq asan deyil. Durumu dəqiq qiymətləndirin, tələsik qərar verməyin, saatlar keçdikcə enerji potensialınızın səviyyəsi aşağı düşəcək. Ağır fiziki iş görməyin, yaxınlarınızla söhbət əsnasında qəti qərar verməyə tələsməyin. Barışıq üçün yollar arayıb kompromisə meyilli olun. Xərçəng. Günün ilk yarısında planlarınızı təftiş edin. İşgüzar səfər xeyir verə bilər. Bütün işlərə eyni vaxtda başlamayın. Belə də uğur qazanmayacaqsınız, düşünülməmiş qərarlar və tələsik əməllər baş ağrısı, depressiya yarada bilər. Günün ilk yarısında çətin işə hazırsınızsa, uğur sizin olacaq. Sürətli reaksiyanızı nümayiş etdirin. Problemlərin həllinə yaradıcı yanaşın, qeyri-ordinar çözüm yollarını tapın. Aktivliyinizdən və enerjinizdən yararlanaraq həllini çoxdan bəri təxirə saldığınız məsələləri səhmanlamağa başlayın. Eşq həyatınızda sevgi dolu və qoruyucu ola bilərsiniz. İşinizdə məsuliyyət və etibarlılıq nümayiş etdirirsiniz. Sağlamlığınızda emosional həssaslığınız yüksəkdir. Mübahisələrdən çəkinin. Bugün edəcəyiniz mübahisələr daha çox fayda əldə edə biləcəyiniz vaxtı hədər edə bilər. İtirilmiş vaxt insanın ömründən gedir. Bugün gələcək üçün qurulmuş planları müzakirə etməmək tövsiyə edilir. Həm söhbətləriniz sizə yaxşı məsləhət verə bilməyəcək. Onların verdiyi fikirlər sizi çaşdıra bilər, heç kimi dinləməsəniz gün əlverişli olacaq, daha əvvəl başlayan işləri bitirmək üçün yaxşı gündür. Burada heç bir ciddi çətinlik olamayacaq. Hər şey yolunda gedəcək. Axşam xoşunuza gələn insanlarla ünsiyyət üçün münasibdir. Hər kəsi valeh edəcək söhbət və fəaliyyətlər üçün çoxlu maraqlı mövzular olacaq. Pulunuzda təhlükəsizlik və sabitlik axtarırsınız. Gündəlik işlər üçün yaxşı gündür. Keçilməz maneələr yaranmayacaq və siz kiçik çətinliklərin öhdəsindən tez gələcəksiniz. Əvvəllər əldə edilmiş bilik və təcrübə kömək edəcək. Maliyyə məsələlərində diqqətli olmağa dəyər. Daha əvvəl qərar verilməyən təsadüfi alışlardan və ya əməliyyatlardan çəkinmək daha yaxşıdır. Maraqlı təkliflər ola bilər. Yaxın insanlarla və yeni tanışlarla anlaşmağınız asan olacaq. Sevdiyiniz bir insanla ünsiyyət çox müsbət emosiyalar verəcək, kiçik maniyələr və zəif sədlər sizi qorxutmasın, ailədə bir-birinizi anlamağınız və eşitməyiniz çətinləşəcək. Bu səbəbdən də nevroz durum, inciklik formalaşa bilər. Dəyər verdiyiniz insana yetərincə vaxt ayırın, onlarla danışın, aktiv ünsiyyətdə olun, alış-verişdə simiclik etməyin.
Şiir, yaşam arealında yenilikler etmək üçün münasib zamandır. Daşınmaz əmlakla bağlı məsələləri uğurla həll etmək olar. Fəaliyyət sahənizi dəyişmək istəyirsinizsə və ya yeni iş yeri barədə düşünürsünüzsə, tələsik qərar verməyin, məişətdə ehtiyatlı olun. Düşünülməmiş addımlar atmayın. Riskin də həddi var başladığınız, amma bitirmədiyiniz işləri tamamlayın. Eşk həyatınızda səxavətli və mötədil ola bilərsiniz. İşinizdə uğur və hörmət qazanırsınız. Sağlamlığınızda canlılıq və sevinç var, pulunuzda bolluq və bolluq ola bilər. Düşünmək bəzi mövzuları yekunlaşdırmaq və planlaşdırmaq üçün əla gündür. Siz məlumat toplamaq və təhlil etməyi, faktlar arasında əlaqə yaratmağı xoşlayırsınız. Bugün səhv yol seçdiyinizi anlayacaq və yeni bir istiqamətə keçməyə qərar verəcəksiniz. Digər insanlarla ünsiyyət qurmaq həmişə asan olmur. Onlar həmişə mübahisələrinizi başa düşmür, bəyənmirlər. Amma bəzən xırda şeylərə görə mübahisələr yaranacaq. Siz nəzakətli davranırsınız, sizi qınamaq üçün heç bir səbəb olmayacaq. Axşam bəzi xoş sürprizlər vəd edir, bəzi şirlər uzaqdan vacib xəbərlər alacaqlar, yeni işlərə tələsməyin. Həmfikir, tərəfdaş və ya müttəfiqi asanlıqla tapa bilərsiniz, bilik və bacarıqlarınızı artırın. Qərar verməyə tələsməyin. Həmkarlarla kiçik fikir ayrılıqları, lazımsız mübahisələr bəzi şirlərin diqqətini cəmləməsinə mani olacaq. İşi konsentrasiya və yüksək diqqət tələb edən bürc nümayəndələri üçün xüsusilə çətin olacaq. Səhər müstəqil hərəkət etmək və yalnız öz gücünüzə güvənmək daha yaxşıdır. İkincisi, yarı ünsiyyət üçün əlverişli olacaq. Çoxları ilə razılaşa, yeni tanışlarda xoş təəssürat yarada biləcəksiniz. Təmaslarda yenilik etmək üçün sevdiyiniz insanı nəyəsə məcbur etməyin. Subaysınızsa, ətrafınıza diqqətlə baxın, nəyəsə sındırmaq, qırmaq riski var. Ailədəki mühiti yaxşılaşdırın. Ev işlərini vaxtında yerinə yetirin. Yaxınlarınızla ünsiyyətlə temperamentli, emosional olmayın. Qız, iradəli, qətiyyətli və əzmkar olun. Uğur əldə edəcəksiniz. Situasiya sərfəlidir, bundan yararlanın. Əldə etdiyiniz informasiya minimum səviyyədə olsa belə, səhih taktika hazırlayın. Az sonra həyata keçirə biləcəyiniz planlar qurun. Sövdələşmə və anlaşmalar gəlir gətirəcək. Təmir və rekonstruksiya üçün yaxşı zamandır. Evdə kiçik təmirə başlamaq olar. Fəqət geniş miqyaslı yeniliklərə start verməyin. Yaşam yerinin dəyişdirilməsi üçün ilk addımı atın. Eşk həyatınızda seçici və tənqidi ola bilərsiniz. Siz işinizdə səmərəli və bacarıqlısınız. Sağlam qidalanma və təmizlik sağlamlığınız üçün vacibdir. Pulunuzla qənaətcil və planlı ola bilərsiniz, biznes layihələrində uğur olacaq. Ünsiyyət, həmfikir və müttəfiqlərin axtarışı üçün münasib gündür. Fikirləriniz haqqında danışdığınız zaman hətta mütəxəssislər belə sizi diqqətlə dinləyir və şərh vermək üçün heç bir səbəb tapmırlar. Yaxşı fikirlər ortaya çıxacaq, ancaq yeni bir iş götürmək üçün hələ tezdir. Bir az gözləyin, tezliklə yeni başlanğıclar üçün əlverişli zaman gələcək. Son zamanlar gərgin olsanız da, münasibətlərdə nəyisə yaxşılığa doğru dəyişmək şansı olacaq. Mübahisə etdiyiniz insanlarla barışa, köhnə əlaqələri bərpa edə bilərsiniz. Maraqlı iş təklifləri ala bilərsiniz. Gün işgüzar ünsiyyət iş məsələlərinin müzakirəsi üçün əlverişli olacaq. Təcrübəsi və biliyi sizin üçün mütləq faydalı olacaq insanlarla danışa biləcəksiniz. Bəzi qızlar böyük məsləhətlər alacaq, digərləri isə düzgün qərarlar qəbul etmələrinə kömək edən məlumatlar əldə edəcəklər. Nağd maliyyə daxil olmaları, o cümlədən gözlənilməz mənbələrdən sürpriz hədiyyələr almağınız mümkündür. Alacağınız məbləğ lazımlı olacaq, ev üçün bəzi faydalı şeylər almaq, yaxınlarınızı sevindirmək imkanınız yaranacaq. Sevdiyiniz insanla təmaslarda konkretlik gərəkdir. Təsadüfi tanışlıqlara bel bağlamayın. Belə ünsiyyətin perspektivi yoxdur, dəvət aldığınız tədbirlərə qatılın. Diqqət mərkəzində olacaq, təriflər eşidəcəksiniz, hər deyilən sözə inanmayın. Tərəzi. Günün ilk yarısı anlaşma və müqavilələrin imzalanması, yeni sifarişin qəbul olunması üçün əlverişlidir. Pullarınızı sərfəli şəkildə yatıra bilərsiniz. Sənədlərlə məşğul olun, hüquqi problemi həll edin.
yeni müttəfiq və tərəfdaş aramaq olar. Biliklərinizi artırın, yenilikləri əxs edin. Sərmayə yeni layihə və iri miqyaslı məsələnin həlli üçün münasib zaman deyil. Günün əvvəlində gərgin anlardan qaça bilməyəcəksiniz. Biznesdə çətinliklər, həmkarlar və işgüzar tərəfdaşlarla mübahisələr gözlənilir. Amma bütün bunlar uzun sürməyəcək. Müsbət tendensiyaların təsiri sürətlə artacaq. Ənənəvi işlərlə qani olmayın, hətta ilk baxışda ehtiyac hiss etməsəniz belə yeni işlərə girişin. Təhsillə məşğul olmaq olar, hər keçən saat ulduzların dəstəyi daha da hiss olunacaq, günorta çətin işlərin öhdəsindən gəlmək üçün əla zamandır. Siz onları qüsursuz idarə edirsiniz. Çünki tələsmirsiniz. Hər addımı diqqətlə düşünür və başqalarının gözündən qaçan detalları görürsünüz. Qələbələriniz diqqətdən qaçmayacaq. Tezliklə maraqlı təkliflər alacaqsınız, alış-verişdə çox pul xərcləməyin. Maliyyə çətinlikləri ilə qarşılaşa bilərsiniz. Gün biznesdə uğur vəd edir. Çox güman ki, onlara nail olmaq gözlədiyinizdən də asan olacaq. Eşq həyatınızda romantik və mülayim ola bilərsiniz. İşinizdə əməkdaşlıq və diplomatiya nümayiş etdirirsiniz. Sağlamlığınızda mənəvi tarazlığa ehtiyacınız var, pulunuzla estetik və bədii xərclər edə bilərsiniz, əhəmiyyətli bir işi üzərinizə götürə bilərsiniz, ulduzların dəstəyi sayəsində istədiyiniz nəticəni əldə edəcəksiniz. Müttəfiqlər, o cümlədən çox nüfuzlu tərəfdaşlar tapmaq şansınız olacaq. Amma bunun üçün yeni situasiyada çaşmamaq və təşəbbüsü ələ almaq lazım gələcək. Gün şəxsi münasibətlər baxımından da uğurlu olacaq. Başqaları ilə bəzi fikir ayrılıqları olsa belə, uzun mübahisələrdən qaçmaq üçün gərgin münasibətləri yumşaltmağın bir yolunu tapacaqsınız, gəzintiyə çıxın. Dəyər verdiyiniz insanla münasibətlərdə qəfil kobudluqla qarşılaşa bilərsiniz, maraqlandığınız insanla davranışda ekstravagant olmayın. Mənasız xərclərə yol verməyin. Bədxərclik sonradan peşmançılıq hissi yarada bilər. Əqrəb. Günün ilk yarısında çox riskli təsir bağışlayan işi və ya layihəni reallaşdıra bilərsiniz. Diqqətli və sayıq olsanız, yarımçıq işləri başa vura bilərsiniz. Ehtiyatlı davranın, şansı dəyərləndirmək üçün çılğın qərarlar qəbul etməyin. Günün ilk yarısında işlərə aktiv başlayıb əzmkar olsanız, əlavə gəlir mənbəyi ilə qarşılaşacaqsınız. Hesablaşmalarda diqqətli, sənədləşdirmədə sayıq olun. Tələsik qərarlar verməyin. Sonuçları və potensial fəsadları əvvəlcədən proqnozlaşdırmağa çalışın. Münasibətləri aydınlaşdırmağa çalışaraq vəziyyəti daha da gərginləşdirməyin. Gün məhsuldar, hadisələrlə dolu və kifayət qədər yorucu olacaq. Bəzi iş problemlərini dərhal həll etməli olacaqsınız. Sizin üçün bugün hər dəqiqə önəmli olacaqsınız. Ev işlərini də görmək üçün də zaman ayırmağa çalışın, yaxınlığınızda hər işdə sizə kömək etməyə hazır olan insanlar var, etibarlı müttəfiqlərin təklif etdiyi dəstəkdən çəkinməyin, vacib qərarlar qəbul edib planlarınızı həyata keçirə bilərsiniz. Siz illüziya yaratmır, hadisələrə real baxırsınız. Bu səbəbdən də ciddi səhvlərə yol vermirsiniz. Ziddiyyətli məlumat alacaqsınız. Sizə faktları təhlil etmək və düzgün nəticə çıxarmaq üçün vaxt lazımdır. Köhnə işgüzar müttəfiqləriniz ümidlərinizi doğrultmayacaq, gözlənilməz mənbələrdən nağd pul daxil olmaları ola bilər. Sürüşkən mövzulardan uzaq durun. Eşq həyatınızda gərgin və sadiq ola bilərsiniz. İşinizdə güclü və qətiyyətli olursunuz. Sağlamlığınızda cinsi enerjiniz yüksəkdir. Pulunuzda transformasiya və yenilənmə ola bilər, ardıcıl davranın. İnadkarlığınız sayəsində bir çox vacib məsələlərdə irəliləyiş əldə edə, uzun müddət nəticə verməyən işlərin öhdəsindən gələ biləcəksiniz. Mürəkkəb məsələləri başa düşmək, bir neçə problemi eyni anda həll etmək mümkün olacaq. Yeni şeylər öyrənməyə çalışın, bugün əldə etdiyiniz bilik gələcəkdə sizin üçün mütləq faydalı olacaq. Ətrafınızdakı insanlar həmişəkindən daha tez-tez işlərinizə qarışacaqlar. Bu, bəzən zəhlətökən və çaşdırıcı ola bilər. Ancaq baş verənlərdən əldə ediləcək bir çox fayda var. Normal istirahətə ehtiyacınız var, problemlərin həllinə yaradıcı yanaşın.
Yaxınlarınızla bağlı nigaranlıq uzaqda olan qohumunuzla danışmaq istəyi yarana bilər. O xatan. Gəlirlərin artırılması, münasibətlərin normaya salınması, yarımçıq işlərin başa çatdırılması üçün əlverişli zamandır. Sadə və təvazökar olun. Uğurlarınızla qürrələnməyin, egoist davranmayın. Diqqət mərkəzində olmağa can atmayın. Kölgədə nə qədər çox qalsanız, bir o qədər yaxşıdır. Ciddi olun. Bugün, xüsusən də qarşısını almaq asan olmayan bir çox sınaqlar sizi gözləyir. Ötəri istəklərə yol vermək, ağlınızda yaranan bütün fikirləri dərhal həyata keçirmək üçün nəyin bahasına olursa olsun cəhd etmək lazım deyil. Hər hansı bir işə ciddi yanaşma səhvlərdən qaçmağa və istədiyiniz nəticəni əldə etməyə imkan verəcək. Günün xüsusi əlamətlər olması ehtimalı azdır, heç bir heyrətamiz qələbə qazanmayacaqsınız. Siz dünyanı dəyişdirə bilməyəcəksiniz, biznes sahəsində kiçik uğurlar gözlənilir. Bugün bir çox oxatanlar düzgün yol seçdiklərinə əmin olacaq və yanılmadıqlarını başa düşəcəklər, siz hər şeyi düzgün edirsiniz. Buna əmin olacaqsınız. Rəğbət asanlıqla yaranacaq. Çoxları təəccüblə hiss edəcəklər ki, əvvəllər ümumiyyətlə bəyənmədikləri adamlara doğru meyil edirlər, bəzi oxatanlar son vaxtlar itirdikləri özünə inamı bərpa edəcəklər, sevdiklərinizlə ünsiyyətdə olmaq sizi xoşbəxt edəcək. Ailə toplantıları sizi ruhlandıracaq. Köhnə dostlarınızla görüşlər gözlənilir. Danışacaq çox mövzularınız olacaq, eşq həyatınızda əyləncəli və çevik ola bilərsiniz. İşinizdə uzaq görən və yenilikçisiniz. Hərəkət və idman sağlamlığınız üçün vacibdir. Pulunuzda genişlənmə və imkanlar ola bilər. Bugün yarana biləcək bütün çətinliklərə baxmayaraq, yaxşı əhval-ruhiyyəni və nikbinliyi qoruyacaqsınız. Bu, ətrafınızdakı insanların xoşuna gələcək. Şübhəsiz ki, çoxları sizinlə söhbət etmək, sizi daha yaxından tanımaq istəyəcək. Qeyri-rəsmi şəraitdə görüşlər yaxşı keçəcək, əldə olunan zəfərləri axşam saatlarında da qeyd etmək olar. Az danışıb çox iş görün. Belə də planlarınızı reallaşdırmaq üçün əlavə gəlir mənbələrinə yiyələnəcəksiniz. Amma irəliləyəcəyiniz yolu müəyyənləşdirərkən tələsik qərar verməyin. Səhv etməyin, yaxınlarınızla bağlı önəmli qərarı tək başına qəbul etməli olacaqsınız, xərclərə fikir verin. Romantik görüş istisna deyil. Oğlaq. Günün ilk yarısında işlərdə ciddi irəliləyiş ola bilər. Sərfəli anlaşmaya nail olmaq, yeni işgüzar tərəfdaşlar tapmaq imkanları var, həmkarlarla müzakirələr apararaq qarşılıqlı yardımlara nail ola bilərsiniz, iradəli və qətiyyətli davranaraq yaxın ətrafınızdakı insanlar arasında nüfuzunuzu artırın. Günün ilk yarısında yeni tanışlıqlar istisna deyil. Problemlərinizi həll etmək üçün fəal olun. İndiyədək sınamadığınız metodlardan yararlana bilərsiniz. Yeni məlumat və ya informasiya əldə edin. Eşq həyatınızda yetkin və məsuliyyətli ola bilərsiniz. İşinizdə bacarıqlı və hörmətli olursunuz. Sizin üçün məhsuldar gün deyil. Bugün biznes haqqında düşünmək istəmirsiniz. Yeni imkanlar və gələcək uğurları xəyal etmək sizin üçün maraqlıdır. Mövcud problemlərin həllini başqasına həvalə etmək istəyirsiniz, amma yaxınlıqda uyğun bir insan olmadığı üçün bütün işlərin öhdəsindən özünüz gəlməli olacaqsınız. Bu ilk baxışdan göründüyü qədər çətin olmayacaq. Əgər bugün işgüzar əməkdaşlıq başlasa, uzun müddət davam edəcək və məhsuldar olacaq, maliyyə məsələlərində diqqətli olmalısınız. Alış-verişə tələsməyin. Bugün sizə yalnız müvəqqəti sevinc gətirəcək. Nədənsə faydalı olmayacaq işləri seçməyə meyillisiniz, sağlamlığınızda sümükləriniz və dişləriniz kövrəkdir. Pulunuzda təhlükəsizlik və sabitlik axtarırsınız, gözlədiyinizdən daha çox işiniz olacaq. Planlaşdırılan tapşırıqlara tamamilə yeni vəzifələr əlavə olunacaq ki, bunlar da diqqət tələb edəcək. Günün əvvəlində tək başına hərəkət etməyə dəyər, lakin sonradan kömək və dəstək üçün kiməsə müraciət edə bilərsiniz. Ciddi məsələlərin müzakirəsinə tələsməmək daha yaxşıdır. Unutmayın ki, günorta başqaları ilə anlaşmaq səhərə nisbətən daha asan olacaq. Günün ikinci yarısı bəzi yorucu işlər, eləcə də diqqət tələb edən fəaliyyətlər üçün çətin ki, uyğun olsun. Çox güman ki, bu zaman siz istirahət etmək istəyəcəksiniz və belə bir fürsət yaranacaq, çoxdan aradığınız xəbəri günün ikinci yarısında alacaqsınız.
kommunikasiya vasitələrindən, internetdən aktiv istifadə edin. Sizin üçün səciyyəvi olmayan təmas metodunu seçərək maraqlandığınız insanla əlaqə qurun. Sevdiyiniz insanla münasibətləri təftiş etməyin. Qarşılıqlı rəğbət hissləri sevdiyiniz insanla təmasları daha rəvan edəcək. Subaysınızsa, axtardığınız insanla axşam saatlarında qarşılaşa bilərsiniz. Dolça. Günün ilk yarısında mühüm işləri unutmayın. Plan çərçivəsində hərəkət edin. Diqqətli olun. Hətta yaddan çıxarılmış və unudulmuş mobil telefon belə problemlər yarada bilər. Daha yaxşı işlərin öhdəsindən gələ biləcəyinizi sübut edin. Potensialınızı göstərin. Problemlərin həllində qeyri-standart metodları seçin. Uzun müddətli perspektivə hesablanmış işlərə başlamayın. Layihələri diqqətlə saf çürük edin. Gün tək başına iş üçün uyğundur. Mürəkkəb işlərin öhdəsindən tək gələ, əvvəllər çoxlarını çaşdıran məsələləri həll edə biləcəksiniz. Sakit gün olmayacaq, ətrafda səs-küy və çaşqınlıq ola bilər. Bürcün nümayəndələri çətin vəziyyətlərə düşəcək, aşılmaz çətinliklərlə qarşılaşacaqlar. Özü də köməyə heç kim tələsməyəcək. Nədənsə hamıya elə gəlir ki, siz problemlərin öhdəsindən tək başına gəlməyə üstünlük verirsiniz, lakin siz yenə də soyuqqanlılığınızı qoruyub, ciddi qərarlar qəbul edə biləcəksiniz. Bir çox dolçalara təcrübə səhvlərdən qaçmağa kömək edəcək. Heç kimdən məsləhət almayın. Çünki məsləhətlər nadir halda faydalı ola bilər. Bu məsləhətləri verən insanlar vəziyyəti səthi mühakimə edirlər, köhnə dostlarla söhbət etmək xoş olacaq. Onlar sizi necə razı salmağı bilir və sizi şadlandırmağa çalışırlar. Dostlar sizi qeyri-adi və gözlənilməz, lakin çox cəlbedici təkliflə təəccübləndirə bilər. Böyük dəyişikliklərə hazırsınızsa, qəbul edin, eşq həyatınızda əyləncəli və zarafatçılı ola bilərsiniz. İşinizdə yenilikçi və həll yönümlü ola bilərsiniz. Sağlamlığınızda zehni fəaliyyətə ehtiyacınız var, pulunuzda dəyişkənlik və hərəkətlilik ola bilər, planlar qura bilərsiniz. Gücünüzü düzgün qiymətləndirəcəksiniz, hadisələrin necə inkişaf edəcəyini proqnozlaşdıra biləcəksiniz və yalan ümidlər bəsləməyəcəksiniz. Vacib söhbətləri uzun müddətə təxirə salmaq olmaz, günün birinci yarısı onlar üçün əlverişli olacaq. Bu həm işgüzar, həm də şəxsi münasibətlərə aiddir. Dostlar və həmfikirlərlə görüş yaxşı nəticə verəcək, görüşü neytral ərazidə keçirin. Münasibətlərin ciddiləşməsini istəyirsinizsə, ünsiyyət çevrənizi genişləndirin, belə də işlərin uğurla başa çatdırılma şansları artır. Şəxsi münasibətlərdə diqqətli olun. Ailədəki xoş mühiti qorumaq üçün səmimi, qayğıkeş olun. Saatlar keçdikcə dözümünüz sınava çəkiləcək. Balıqlar. Həmkarlar, işgüzar tərəfdaşlar və şəriklərlə birgə fəaliyyət üçün əlverişli gündür. Yeni tanışlıq istisna deyil. Uzaqdan yaxşı xəbərlər ala bilərsiniz, daha təcrübəli insandan məsləhətlər almaqdan çəkinməyin. Tələsik qərarlar ağır səhvlərə və hesablamalarda yanlışlığa səbəb ola bilər. Günün ilk yarısı narahatlıq və xırda çətinliklər olmadan keçməyəcək. Eşq həyatınızda sevən və sadiq ola bilərsiniz. İşinizdə yaradıcı və empatik ola bilərsiniz. Sağlamlığınızda emosional həssaslığınız yüksəkdir. Yeni kəşflər, uğurlu eksperimentlər mümkündür. Yaradıcı yanaşma sizə bir çox problemlərin həllində yardım edəcək. Rəqiblərinizə isə yalnız sizin zəngin fantaziyanız və geniş dünya görüşünüzə həsəd aparmaq qalacaq. İşgüzar müttəfiqlərinizlə nəinki dil tapa biləcək, həm də onlarda unudulmaz təəssürat yaradacaqsınız, olduqca yorucu olsa da əlverişli gündür. Görüləsi çox iş var. İlk növbədə nə edəcəyinizi bilmirsiniz. Ən vacib işlərdən başlamaq daha yaxşıdır. Günün ilk yarısında işə başlasanız, ilk uğurlarınızı tez əldə edəcəksiniz. Bugün xoş təəssürat yaratmaq istədiyiniz insanlarla görüşmək üçün münasib gündür. Həm söhbətlərinizin eşitməkdən məmnun qalacağı sözləri seçərək düzgün tonu tapa bilirsiniz. Dostluq və ya romantik hekayənin başlanğıcı gözlənilir. Pulunuzda təhlükəsizlik və sabitlik axtarırsınız. Nələrsə plana uyğun getməyə bilər, anlaşılmazlıqlar, işdə gecikmələr, əvvəllər çox yaxşı anlaşdığınız insanlarla fikir ayrılıqları ola bilər.
Ancak narahat olmamalısınız çünkü müsbət tendensiyaların təsiri tezlikle artacak ve her şey düzelecek. İntuisiyanızın məsləhətləri sayesinde siz tez bir zamanda özünüzü yöneldeceksiniz, səhvlere yol vermeyeceksiniz. Başkaları ile yola gitmek asan olacak, sizi mükemmel başa düşecekler, mühüm işleri təxirə salın. Rutin meselelerin çözümüne vaxt ayırın. Söz ve hareketlerinize ciddi fikir vererek tek başına çalışın, aile kaygıları ve meşet problemlerinin ötesinden gelin. Sınmış, sıradan çıkmış vasitəni veya eşyanı təmir edin. Ama evden çok uzaklara yollanmayın, sakit, hoş, rahat mühitte istirahat etmeye çalışın. Səbriniz ve dikkatiniz kısa olabilir veya çok məhdudlaşdırıcı görünen vəziyetlerden çekinebilirsiniz. Dəyişikliklər hayatınıza təzə nəfəs gətirə bilər və ilk başta xoşa gəlməz olsa belə sizi yeni maraqlara apara bilər. Xəbərlər və ya planlardakı dəyişikliklər sizi yeni düşüncə qatarına və ya yola sala bilər. Məyusluqları minimuma endirmək üçün çevik olmağı və açıq fikirli olmağı hədəfləyin. Ən yaxşı nəticə üçün ani hərəkətlərdən çəkinin.